Çətin ki, bu mənzərədən, bu dəhşətli görüntülərdən sonra kimsə Qızılqumu ilə məşhur olan Pirşağıya dənizə gəlmək istəsin. Yay fəslində üst tutduğumuz məkanlar arasında dəniz kənarı yerlər xüsusi yer tutsa da, amma bəzi çimərliklərdə vəziyyət heç də ürək açan deyil. Bu dəfə qarşılaşdığımız mənzərə üçün isə ürək açan deyil sözü çox cılız səslənir. Boru vasitəsilə axıdılan suyun çirkli olduğunu demək üçün hansısa analizə ehtiyac yoxdur. Necə deyərlər, görünən kəndə nə bələdçi. Buradakı mövcud vəziyyət göz önündədir. Gördüyünüz kimi qəsəbənin kanalizasiya və çirkab suları birbaşa olaraq Xəzər dənizinə məhz bu şəkildə axıdılır. Və burada ən dəhşətli məqamlardan biri də odur ki, olduğum bu ərazidən təxminən 300 metr irəlidə insanlar çimərlikdədirlər və dənizdən istifadə edirlər. O dənizdən ki, kanalizasiya suları birbaşa olaraq ora axıdılır. Pirşağı qəsəbəsində 42-ci dalğan adlanan ərazidə kanalizasiya sularının birbaşa olaraq dənizə axıdılması yaxınlıqda yerləşən obyekt sahibləri və bağ sakinlərini ciddi narahat edir. Buna baxmayaraq hələ də həyatını riskə atıb dənizə gəlməkdə davam edənlər var. Biz ailə ilə gəlib istirahət eləyə bilmirik. Çirkab sular axır dənizə, bakteriyalar, xəstəliklər, dəri xəstəliyi yarada bilər. Ona görə biz qorxuruq gəlib istirahət eləməyə. Qışda yəni bütün günü karantin vaxtı evdə olmuşuq, istəyirik istirahət eləyək, ailə ilə uşaqlarla gələ bilmirik. İyi gəlir dənizdən, girib suya uşaqlar çimə bilmir. Həmişə biz bura gəlirik də, bura bağdır, yaxındır ona görə, həm də bizə yaxındır bura, öyrəşmişik. Həmişə hər il bağlı olurdu burada. Çimərliklər bərbad gündədir, indi bu saat dalğadır, o qədər də görsənmir. Su durulduqca, özü də belə çıxmasını görsəz, heç kim dənizə girə bilmir, heç kim də girməyəcək. Bütün bu gördüklərimizdən nəticə olaraq deyə bilərik ki, Xəzər dənizi bu minvalla xəstəlik mənbəyinə çevrilir. Bununla belə, ərazidə çəkiliş apardığımız zaman şahid olduq ki, bəzi vətəndaşlar çimməyə, bəziləri isə balıq tutmağa gəlir. Belə sulardan tutulan balıqların yeyilməsi də birbaşa olaraq təhlükədir. Ərazidə olanlar deyir ki, keçən il belə problem yaşanmasa da, bu il axan suların yaratdığı axın çimərliyə gedən yolu da keçilməz edib. Görürsünüz özünüz, bura heç kim gəlib çimməyə, min cür xəstəliyi ola bilər bir iki gün. Qaldı ki, yola bu yol gündə hər il qışı dağılır, özümüz öz vəsaitimizə düzəltirik. Yəni, bu nə, heç kim bir maraqlanmır ki, yəni, nə ola bilər bunun axırı? Dənizin suyu yamyaşıl. Yəni, onu da kim gəlib çiməcək bir dənə bu hissədir? İndi bir gün bir az ləpə var, bir ləpə olmayanda vaxşı bulur, olur, yamyaşıl. Bir sözlə, göz görə görə Xəzər ekoloji fəlakətlə üz-üzə qalıb. Məsələ ilə bağlı ərazi üzrə məsul qurum Sabunçu rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Şöbə müdiri Elşən Həsənli dənizə axıdılan suların qrund suları olduğunu bildirdi. Qeyd olunan məsələ ilə bağlı Sabunçu rayon icra hakimiyyəti tərəfindən və aidiyyəti qurumlara dəfələrlə müraciət olunub. Məsələ tərəfimizdən nəzarətdə saxlanılır. Onu da qeyd etmək istərdim ki, əraziyə axıdılan su kanalizasiya suyu, çirkab suları deyil, yalnız qrund sularıdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən mövcud problemlə bağlı münasibət öyrənməyə çalışdıq. Dövlət Ekologiya Təhlükəsizliyi Xidmətinin rəis müavini Ramal Bağırov problemin qısa zamanda aradan qaldırılması üçün bir sıra işlər görüləcəyini dedi. Pirşağı qəsəbəsində çirkab suların Xəzər dənizinə axıdılması ilə bağlı daxil olmuş şikayət araşdırılıb. Araşdırma zamanı məlum oldu ki, həmin çirkab sular mənbəyini Zabrat gölündən götürür. Nəzərinizə çatdırmaq istəyirəm ki, həmin çirkab sularının idarə edilməsi istiqamətində alternativ variantlar fikirləşilir. Qısa zamanda idarə olunması həmin çirkab sularının təmizlənərək Xəzər dənizinə axıdılması üçün müvafiq işlərə başlanacaqdır. Problemin tezliklə həllini biz də gözləyirik. Şəninə şeirlər yazılmış, nəğmələr qoşulmuş Xəzərimizi belə vəziyyətdə görmək heç kimə xoş deyil.